Klasik Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, şair-filosof Nasir Xəqani Şirvani 1126-cı ildə Şamaxıda anadolu. Xəqaninin zəngin ədəbiyyatı 17.000 beytlik lirik şiirlər divanı, Tövbədə İraqeyn poemasından, bədii nəsrin maraqlı nümunələri olan 60 məktubdan ibarətdir. Divanındakı şiirlər qəsidə, qəzəl, mətiyə, mərsiyə, rubay və digər janrlarda yazılıb. Onun ictimai fəlsəfi məzmun əsərlərinə Şiniyə və Mədayın xərabələri qəsidələri, Həbsiyyə şiirləri və Tövbədə İraqeyn poeması daxildir. Sesseri xalq artisti Sidqi Ruhulla 1906-cı ildə birinci dəfə Vəzirovun Adı Var, Özü Yox komediyasında telli rolunda səhnəyə çıxıb. 50 illik səhnə fəaliyyəti dövründə həmişə zəngin həyat təcrübəsi, müşahidə, bilik, məharət və bacarıq, gərgin əmək tələb edən 300-ə yaxın müxtəlif sürətlər silsiləsi yaradıb. Aktyor və aktrisaların yeni nəslin tərbiyəsində böyük xidmətlər olub. Arxivində əksəriyyəti gənclər tərəfindən yazılmış 100-dən artıq təşəkkür məktubu var. Ərəblinski onun istedadına çox böyük qiymət verirdi. Əməkdar incəsənət xadimi, aktyor, rejissor Hüseyin Ağadı Kişiyev Vaqif Səmədoğlunun məşhur Bəxt Üzü əsərini səhnəyə qoyan ilk rejissordur. Dram teatrında baş rejissor kimi fəaliyyət göstərib. 1989-cu ildə Gənclər Teatrını açıb. Vəfatına qədər teatrın bədii rəhbəri və direktor olub. Üzeyir Ömrü bədii televiziya filmində Hacıbəylinin obrazını yaradıb. 1995-ci ildə İstanbulda Arşın Malan musili komediyasını tamaşaya qoyub. Məşhur fransız yazıcı, hamımızın sevə-sevə oxuduğumuz Gargantua və Pantagruel romanının müəllifi François Rabelais 1494-cü ildə Şinyon şəhərində anadolub. Gargantua və Pantagruel romanının ən böyük məziyyəti yüksək yumor duyğusu ilə yazılmasıdır. Bəzən bu yumor qərəzsiz, şirin və xoşməramlıdır, amma bəzən isə çox düşündürücü və kəskindir. Rabelais bu romanla bədii realizmin o zaman mümkün olan bütün formalarını həddindən artıq dərinləşdirdi. Əsrlər boyu insanları güldürə-güldürə, əyləndirərək tərbiyə etdi. Məşhur kino aktyor Jean-Paul Belmondo, fransız kinosunda yeni dalğanın manifesti hesab olunan Son Nəfəsdə filmindəki Michel Poacar rolu ilə tanınır. İlk filmlərində üsyankar gənc obrazı yaradaraq, yaşlılar arasında böyük populyarlıq qazanıb. Sonraki dövrlərdə komediyalarda və döyüş filmlərində kəskin xarakterli rolları canlandırıb. Ən yaxşı kişi roluna görə Sezar mükafatı laureatı adına layiq görülüb. Fəxri Legion ordeninin komandorudur. Amerika aktyoru Dennis William Quaid 1954-cü ildə dünyaya gəlib. Houston Universitetində teatr sənəti öyrənib. Patsovet məkanında Düşmənim Mənim filmindən sonra tanınıb. Cənnətdən Uzaqda kinolentindəki roluna görə çoxsayda mükafatı layiq görülüb. Qızıl Globusa namizəd göstərilib.